Selamun Aleyküm Sabah Sabahınız gayrı. Bereketli olsun. Bugün Cuma günü ee, saat 06.01 ve e, 10 kişi April 2024. ilde. Ben e, yol hareketi hakkında yol hareketi gazeteler hakkında gayetler için bir sıra. Yani ə tərzlişlər təşkil etmişəm. Bu tərzlişləri həm özüm üçün, həm də kimisə başqa, başqa xanım və bəylərə bəhrənməsi üçün cəmi yaratmış olumuşam. Təbii ki, yox hər kəsin qeydlər haqqında ola bilər. Mütəqaşislər hər hansı səhv varsa mənə şərhli kommentariyə də bu şəxslərdən qalxmasına imkan yarada bilmələr, e, imkan yarada bilmələr, yox, yəni yardım edərlər deyə görüm. Demək belə, yox. Yol, yol anlaşı nədir? Yol hərəkət iştirakçısının hərəkəti üçün kausitet qorxudur. Yəni yol hərəkət iştirakçısı bir qorxudulur ki, onlarla bu yolla öz hərəkətini qanun etdirə bilsinlər. İndi yolun hansı deyək ki, sevədə olması ilə tərif gedir. Faktiki olaraq yolun özünün tərifi verilir. Üzrə. Keçid davamız sistem müsahibədə. Bir şey qeyd etmək lazımdır ki, Yol və avtomobil yolu anlayışı tamamilə fərqli-fərqlidir. Bu bu səbəbdən onlara eyni daxil miqəti olmaz. İndi baxın, ə, avtomobil yolu nədir? Toldi yolunun mən bölmüşəm 3 maddəyə. 1-ci maddə. Avtomobil yoluna təbii ki, tətbiq olunur yol hərəkəti qaydaları. 2-ci maddə. yol hareketi kaydalarını e, icra olmak sırf ve sırf devlet standartları ve diğer normatif hüquqlar aktarı uygun olan şekilde ölçüde olmalıdır. Bu ikinci madde. Ve üçüncü madde e, kütleye malik olan deyik, avtomobiller, avtobus ve motosikletlerin e, müyünleşmiş sürette rəhəts hərəkət etməsinə təmin edən ismalidir. Bütün bu yollar, bütün bu maddələrin məcmusu ilə avtomobil yolu dəyildir. Ən azı mən avtomobil yolunu bölmüşəm üç qismə, sinifləndirmişəm üç qismə. Üç qism budadır. Bu avtomobil istiqraq birinci maddə. A C sinfi. 2-ci maddə şosse yəni sürətli yol. B sinfi. 3-cü maddə yaşayış mantiqəsi. Bu nədir? C sinfi. Yəni bunlar hər hər, hər biri xüsusi nişanlarla bəkitdir. Məsələn 51 avtomaqistral nişanı və ya ki 53 yol yol nişanı və 522-ci Yəşaşmantikəsi. Bunlar haqqında geniş e, müzakirəsiz bəhketləmən mən e, növbəti video rolikimdə müzakirə edəcəm. Assalamu alaykum, və rahmetullah və bərəkətu.